Oktyabrın 18-də Ümid Partiyasının mərkəzi qərargahında dövlət müstəqilliyimizin bərpasının 25-ci il dönümü münasibəti ilə dərmə masa keçirilib. Tədbiri giriş sözü ilə partiyanın sədr müavini Rüfət Muradlaşaraq 18 oktyabrın mahiyyəti haqqında qısa çıxış etdi və iştirakçıları təbrik etdi. Hörmətli xanımlar və bəylər, bugün 18 oktyabr 25 il öncə dövlət müstəqilliyimiz haqqında konstitusiya aktının qəbul olunduğu gündür. Yəni bir sözlə 28 may 1918-ci ilin davamıdır və təsadüfi deyil ki, neçə illər öncə məhz 28 mayın fatihi olan Məhəmməd Əmir Rəsulzadə də demişdi ki, bir zaman 28 may günəşi vətənimizə doğacaqdır. Həmin günəşin doğduğu gündür. Ümid Partiyası olaraq bugün öz aramızda və dostlarımızla bərabər, bizi sevən dostlarla bərabər bugünü qeyd edirik. Sonra dəyərmə masada iştirak edən, o dönem dövlət müstəqilliyi haqqında konstitusiya aktını hazırlayan komissiyanın rəhbəri olmuş istiqlalçı deputat Profesor Hacı Baba Əzimov 18 oktyabrla bağlı xatirələrini bölüşüb və iştirakçıların suallarını cavablandırıb. Hər birisi bir daha bu böyük bayram münasibətilə xalqımızın çox uzun illər ərzində apardığı çox ağır, lakin şərəfli mübarizə sahəsində əldə olunan ən böyük tarixi nailiyyətimiz, sərvətimiz olan Dövlət Müstəqilliyi Günü münasibəti ilə sizin hər birinizi və bütün xalqımızı təbrik edirəm və hər birinizə ailə saadəti, can sağlığı, sevincli, uzun ömür arz edirəm. Qaldı ki, təbii ki, hər kəsin maraqlıdır ki, o günlər necə oldu? Necə bu müstəqillik haqqı qəbul olundu, bu asan da oldu, yaxud çox böyük çətinliklərdən keçdi. Azərbaycanın azadlıq, müstəqillik hərəkatının iştirakçıları olurlar. Bəziləri onun önündə gedənlərdən olmuşsunuz. Bugünkü bu bir kiçik məclis də bunu nümayiş etdirir ki, siz belə mehriban şəkildə oturmuşsunuz, şirin nemətlərlə bu bayramı qeyd edirsiniz. Dərmə masada Ümid Partiyasının sədri İqbal Ağazadə müstəqilliyimizin əhəmiyyətindən danışaraq xalqı və tədbir iştirakçılarını bayram münasibəti ilə təbrik edib və vətənimizin güneyinin də bir gün bu sevinci yaşayacağına ümid edib. Biz o qədər müstəqil olmamışıq, o qədər dövlətimiz olmayıb ki, bizim üçün bugün o qədər dəyərlidir və bizim üçün o qədər əl çatmaz bir hissdir bu. Mən həmişə demişəm, dünyada çox xalqlar var, hətta bizim yarımız var ki, dövlət əldə edə bilməyiblər. Allah onu bəxtimizə yazıb, təkcə mübarizə deyil, həm də biraz da burada bəxt gətirib ki, 9 milyonluq Azərbaycanın cümhuriyyətini, müstəqil cümhuriyyətini qura bilmişik. Güneydə bizdən qat-qat artıqdır soydaşlarımız, amma hələ bir şey eləyə bilməmişik ora üçün. Görünür anda bəxti bir gün gələcək və bütün Azərbaycan olacaq inşallah. Amma hələlik hər birimizin istinad edəcəyimiz yer bugün müstəqilliyini qeyd etdiyimiz Azərbaycandır, 25 illiyini qeyd etdiyimiz Azərbaycandır. Yəqin ki, problemlərimiz çox olduğundan insanların fərqini o qədər də görmürlər. Biraz arzuladıqlarını istədiklərini görə bilməyib cəmiyyətimiz. Amma biz yaşadacaq inşallah onlara ki, doğrudan da bu bayramla böyük Azərbaycan tarixində heç bir bayram yoxdur. Heç bir bayram bunun qədər böyük ola bilməz. Bu bayram bizə hər bir şey verib Azərbaycanda. Bundan sonra qeyd etdiyimiz bayramların hamısını, bundan əvvəldə insan kimi də var idi, qərazi kimi də var idi, hətta nominal olsa Respublikamız da var idi Sovet dönəmində. Amma bayramların heç birini o ideolojilər qoymurdu. Amma müstəqil dönəmdə biz bunların hamısına sahib çıxdıq. Ona görə də bu müstəqilliyimizə o qədər ciddi sahib çıxmalıyıq ki, problemlərimiz o qədər sürətlə həll olunmalıdır ki, ən azı yaxın şərq coğrafiyasında baş verən hadisələr fonunda güneyimizə də bir əncam çəkə bilək və buranı qoruya bilək ki, güneydə bir yerlərə çıxa bilsin inşallah. Təbrik edirəm hamınızı. Sonra Qərbi Azərbaycana Qayıdış İctimai Birliyinin sədri Rizvan Talıbov, hüquqşünas Nazim Musayev və digər iştirakçılar tarixi günlə bağlı öz fikirlərini bölüşüblər.
Mən də təbrik edirəm. Bu gün doğrudan da xalqımız üçün, millətimiz üçün çox əziz bir gündür. 91-ci ildə müstəqillik aktı qəbul olunub. Aktın işlənilməsində, hazırlanmasında böyük zəhmət olan ziyalımız bizə tam hər tərəfli məlumat verdi. Öz adımdan şəxsən minnətdarımı bildirirəm. Baxmayaraq ki, hal-hazırda indiki dövrdə problemlərimiz çoxdur, həddindən artıq çoxdur. Bilirəm. Düşünürəm ki, xalqımız neçə illər, yüz illər keçsə də bizdən sonra gələnlər də o müstəqillik aktını layiqincə dəyərləndirə biləcəklər və o müstəqillik aktının mahiyyətini dərk edərək Azərbaycan dövlətinin müstəqil bir dövlət kimi yaşamasını bundan sonra da saxlayacaqlar. Müstəqil bir dövlət kimi yaşamasını.